Salam, axşamınız xeyir. Bugünkü dərsimi tənliklərlə davam edək. Deməli, yazıb 25 mötərizasiya x üstəgəl 2 bərabərdir 10 x üstəgəlinsin 80. Deməli, burada nə edirik? Burada birinci mötərizəni 25-i vururuq mötərizənin içinə. Yəni 25-i həm x-ə vururuq, 25-i həm 2-yə vururuq. 25-i x-ə vuranda 25x üstəgəlinsin. 25-i 2-yə vururam. Edir 50 bərabərdir 10x üstəgəl 80. Bax, bir dənə ortadan bərabər qoyuram, bərabər. Deməli, bax bu rəqəmləri, məsələn 25x-i sağ tərəfə keçirsəm, sağ tərəfə gəlsəm, işarəsi dəyişəcək. Bu üstə gəlmədi, düzdür? Sağ tərəfə keçirdəndə olacaq çıxma. Və yaxud bu üstə gəlmədi, sol tərəfə keçirsəm olacaq çıxma. Bunu bir dənə bilmək lazımdır. Mən də görürəm ki, bu 25x-dan 10x-i çıxa bilərəm. Yazıram 25x. Bunu heç bir yerə keçirmədim, düzdür? Bu 10x əslində müsbət ədəddir də. Məsələn, qabağında üstə gəlmə qoyulmur ki, bu. Müsbət ədədin sol tərəfinə üstə gəlmə qoyulmur. Amma biz başa düşürük ki, bu 10x-dir, müsbət x. Bu tərəfə keçir, sağ tərəfə. Olur, çıx 10x. Bu üstə gəlmək oldu, çıxma. 80, bu üstə gəlmədi. Sol tərəfə, sağ tərəfə keçirdəndə sağ tərəfə. Bu 50-ni keçirdim sağ tərəfə. Olacaq, çıx 50. O 25x-dan 12 çıxanda qalır 15x. Düzdür? Bərabərdir. 80-dan da 50-ni çıxanda qalır 30. Buradan da yazıram x bərabərdir 30 bölünsün 15-ə. Buradan da yazıram x bərabərdir 2-yə. Cavabım oldu A variantı. Vaxt itirmədən keçək növbəti misala. Tənliyimizə. Buradan yazıb ki, tənliy belədir də. 10 üstə gəlinsin. Mötərizə 5x çıxılsın 4 bölünsün 3 bərabərdir 27. Bax, burada nə edirik? Burada, bax, bu var ha. Məsələn, bax, 10 toplanan bunun biri bir dənə toplanandır. Bax, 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 bu hamısı özlüyündə bir dənə toplanandır. Bu toplanan, bu toplanan, bu bütün toplanan, bu da cəm. Burada bu məhsul toplanan olur da bu. Yəni, mötərizə 5x çıx 4 bölünsün 3 məhsul toplanan olur. Məhsul toplanan tapmaqdan ötürü nə edirdik? Cəmlə, yəni 27-dən məlum toplananı çıxırdıq. Buradan da oldu 5x çıxılsın 4 bölünsün 3 bərabərdir. 27-dən 10 çıxanda qalır 17. Düzdür? İndi bax bu özü bölünəndir. Bax bu bölünəndir. Bu böləndir, bu qismətdir. Bunu tapmaqdan ötürü 5x çıx 4-ü tapmaqdan ötürü 17-ni vurmalıyam 3-ə. 17-ni vururam 3-ə. 5x çıxılsın 4 bərabərdir. 17-ni 3-ə vuranda neçə eləyir? 51. Buradan da 5x bərabərdir 51 üstə gəl 4. 5x bərabərdir 55. Düzdür? X bərabərdir 55 bölünsün 5-ə. X də bərabərdir 11. Haradadır o? Cavabım oldu E variantı. 11. Keçək növbəti misalımıza. Üçüncü misala. Üçüncü misalda yazıb tənlikdə. Yazıb 2x üstə gəlinsin. 13. Bu 13-dür ya. Burada xətt düşüb kitabda. Vur 4. Bərabərdir 92-yə. İndi buradan bayaq yazıram. 2x üstə gəl 13. Mötərizəni atıram. Bərabərdir. 92-ni bölürəm 4-ə. Gəlir 23.
23. 92-ni bölürəm 4-ə. Burada yazıram 2x üstəgəl 13. Yox, yox. 2x bərabərdir. Bərabərdir. 23, babı 23. Çıxılsın 13. 2x bərabər 23-dən 13 çıxanda qalır 10. X bərabərdir 10 bölünsün 2. X də bərabərdir 5-ə. Cavab oldu 5. A variantı. Davam eləyək. 4-də deyir ki, bu tənliyi tap. Hələ bunu həll eləyək. 3 qız çıxırsın 18 bərabərdir 33. Tənliyinin kökünün 10 ilə fərqini tapın. Hə, hələ bunun tənliyin kökünü tapaq. Tənliyin kökü də tənliyi doğru bərabərliyə çevirən məhsulun qiymətinə nə deyilir? Tənliyin kökü deyilir. Bu çıxma idi. Üstə gəlmə kimi keçirdim bu izah. 3 qız da bərabərdir. 51. Düzdür? 51. 18-in üstünə 33 gəldim. 3, buradan 2 x bərabərdir 51 bölünsün 3. X bərabərdir 17. Cavab 17 gedib götürmürəm. Çünki deyir ki, tənliyin kökünü tapdım 17. 10 ilə fərqini tap. 17-dən də 10-u çıxdım. Qaldı neçə? 7. Bir dənə də yazaq. Sonra sürət məsələlərinə yazacaq. Sonra yenə tənliyi yazacaq. Deməli, Y vurulsun 14, çıxılsın 23, bərabərdir 61. Tənliyinin kökünün 3 mislini tapın. Hələ bir tənliyin kökünü tapaq. Y vurulsun 14, bərabərdir 61, üstə gəl. Bax, görsən, çıxmadı. Üstə gəl 23. Y vurulsun 14, bərabərdir 84. Y bərabərdir 84 bölünsün 14. Y də bərabərdir 6. 6-24. 6. Bax, 6. Sonra deyək, tənliyinin kökünün 3 mislini tapın. Tənliyin kökünün 6 tapdım. Vururam 3-ə. Edir neçə? 18. E variantı. Deməli, sürət məsələlərindən 53-ə baxırıq. Kağızı tapın. 53-də nə deyir? Yəni, sirkasiya bir dənə sürət məsələsi düşəcək. Bir dənə kater, bir dənə sürət, bir dənə tənlik, bir dənə riyazi hesablama. Bunların nağd bunlardan düşür. Motosikletçi 4 saatdə 360 km yol getdi. Bu cümlədə, buranı oxuyub qutaranda, mən motosikletçinin sürətini tapmalıyam da. Buradan da 360-ı bölürəm 4-ə, eləyir neçə? 90. Motosikletçinin sürəti 90-dır. Motosikletçinin sürəti, velosipedçinin sürəti motosikletçinin sürətindən 80 km/saat azdır. İndi buradan da mən bu motosikletçinin sürətidir 90. Velosipedçinin sürəti də bundan 80 km azdır. Burada da 90-dan çıxıram 80-i, bərabər tapıram 10. Burada da tapıram 10 velosipedçinin sürətidir. Motosikletçinin sürəti velosipedçinin sürətindən neçə dəfə çoxdur? Bax, motosikletçinin sürəti neçədir? 90. Velosipedçinin sürəti neçədir? 10. Bu çoxdur, bu çoxdur. Əlbəttə bu çoxdur. Neçə dəfə çoxdur? Bölürəm, olur 9 dəfə. E variantı. Sonra deyir ki, 54-də görək nə deyir. Eyni sürətlə hərəkət edən iki qatardan biri 5-8 saat. O biri isə 5 saat yol getmişdir. Eyni sürətlə, məsələn, birinci qatar məsələn deyirəm, 5-lə gedirsə, ikinci də 5-lə gedir. Düzdür? Bu 8 saat yol gedir, bu da 5 saat yol getmişdir. İkinci qatar 192 km ikinci qatar 192 km az yol getmişsə qatarların sürətini tapın. Tapaq da. Deməli bu 3 saat yol az gedib də birinci qatar, düzdür? Bu ikinci qatar.
Düz deyil. Biri 8 saat yol gedib, biri də 5 saat yol gedib. Düz deyil. İkinci qatar 192, bu 192 kilometr az yol gedib. Deməli, az yol niyə? Bax, 3 saatda, 3 saatda fərq yaranıb da buna. 192-ni bölürəm 3-ə. Niyə 3-ə bölürəm? Çünki bu 8 saat yol gedib, bu 5 saat. Bu bundan 3 saat çox yol getdiyinə görə bu 3 saat çox yol gedib. 3 altının 10, 8, çıxanda 1, 12-də 40, 64. Nədir? 70-də qatarların sürətini tapın. Qatarların sürətini tapdım da 64 A variantı. Sonra 55-ə baxaq. 55-də nə deyir? Deyir ki, avtomobil saatda 80 kilometr olmaqla, avtomobil saatda 80 kilometr olmaqla 5 saata getdiyi yolu, 5 saata getdiyi yolu geriyə qayıdarkən 4 saata qayıtdı. Avtomobil geri qayıdarkən sürətini saatda neçə kilometr artırmışdır? Hə, yaxşı, olsun. Deməli, avtomobil saatda 80 kilometr olmaqla 5 saata getdiyi yolu. Hələ yolu tapaq, görə 5 saata bu avtomobil nə qədər yol gedib? 400 kilometr. Düz deyil? 400 kilometr. Amma gedəndə sürəti 80-dir ya, bunu yadda saxlayaq. Bu yolu geri qayıdarkən 4 saata qayıdıb. Düz deyil? Geri qayıdarkən sürəti nə qədər oldu? 100 kilometr saat. Düz deyil, düz deyil. Deyir ki, avtomobil geri qayıdarkən sürətini saatda neçə kilometr artırmışdı? Baxın, gedəndə neçə ilə gedirdi? 80-la üstə gəlir 40, bərabərdir neçə? 100. Nə qədər artırıb? X bərabərdir 100, çıxırsın 80. X bərabərdir neçəyə? 20-yə. 200 oxşadı bu 20. 20 də harda var? E variantında var. Sonra başqasına baxaq. 56. Deyir ki, eyni sürətlə hərəkət edən iki qatardan biri 6 saat, digəri isə 3 saat yolda olmuşdur. Qatarlar cəmi 333 km yol getmişdirsə, onların sürətini tapın. 333, biri 6 saat yolda olub, biri də nə qədər oldu, yolda olub 3 saat. Eyni sürətlə gediblər də. Cəmi də bu qədər yol gediblər. Bunu hələ bölək 9-a. Çünki sürətləri eynidir axı. 33-ü 9-a böləndə eləyəcək neçə? 3. 3, 9-un 27. 63-ü də böləndə 9-a eləyəcək 7. 7, 9-un 63. Olan sürətlər olub 37. Kilometr.